Digər xəbərlərimizlə davam edirik. Bütün dünyada olduğu kimi ölkəmizdə də pandemiyanın zəifləməsi fonunda turizm dirçəlməyə başlayıb. Aprel ayında 84 mindən çox turist Azərbaycana səfər edib. Bu ötən ilin eyni dövrü ilə müqayisədə 84% artım deməkdir. Aprel ayının statistikasına nəzərən gəlmə turizmdə ilk beşlikdə Türkiyə, Rusiya, İran, Gürcüstan və Hindistan dayanır. Bununla əlavə Birləşmiş Krallıq, İsrail, Özbəkistan, Qazaxıstan və Körfəz ölkələrindən də gələn sayında artım müşahidə olunur. Bütün bu məlumatları isə artıq hər kəs Dövlət Turizm Agentliyinin rəsmi web səhifəsində istifadəyə verilən canlı interaktiv paneldə müşahidə edə bilər. İlin əvvəlində biz gəlmə turizmində 50% artım olacağını proqnozlaşdırırdıq. Ancaq ilin 4 ayının rəqəmləri onu deməyə əsas verir ki, proqnozlardan daha artıq turist qəbul edə biləcəyik. Aprel ayında 84 mindən çox turist Azərbaycana səfər eləyib. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 84% artım deməkdir. Yanvar-aprel aylarında isə 330 mindən çox xarici ziyarətçi qəbul eləmişik. Bu da eyni ilə ötən ilin eyni dövrü ilə müqayisədə 103% artım deməkdir. Gəlmə turizm statistikasından bağlı onu qeyd edə bilərik ki, Dövlət Turizm Agentliyinin rəsmi web səhifəsində bugündən etibarən interaktiv panel istifadəyə verilib. Yəni istifadəçilər interaktiv panelə daxil olaraq aylıq və illik olaraq ziyarətçilərin hansı ölkədən gəldiyini, aylar üzrə bu sayı necə paylandığını, ötən illərlə müqayisəsini canlı interaktiv paneldə müşahidə edə bilərlər.